Azərbaycanda daha bir iri bank soyğunu baş verib. Soyğunu həyata keçirənlər isə Hollywood filmlərindəki kimi maskalı quldurlar deyil, bankın rəhbərliyinə daxil olan şəxsdir. Bank çevrələrindən virtual az orqa məlum olub ki, Azərbaycanın ilk kommersiya banklarından biri olan Günay Bank açıq tipli səhmdar cəmiyyətinin idarə heyətinin sədr müavini Emin Zeynalov əmanətçilərin pullarını götürərək ölkədən qaçıb. Onun bankdan 100 milyon manata yaxın vəsait çıxardığı bildirilir. Ehtimal ki, pullar əvvəlcədən hansısa offshore şirkətlərin hesablarına axıdılıb. Emin Zeynalov əvvəllər ölkənin iri banklarından birində departament rəhbəri olub. 2017-ci ilin aprelində Günay Bankın idarə heyətinin sədr müavini təyin edilib. Bu misli görünməmiş bank soyğunun təfərrüatları barədə yaxın günlərdə mənbələrimizin köməyi ilə əlavə məlumatlar əldə etməyə çalışacağıq. Günay Bank açıq tipli səhmdar cəmiyyəti 1992-ci ildən fəaliyyət göstərir və Azərbaycanın bank sektorunu 2015-ci ildə bürümüş dərin böhrana baxmayaraq ayaqda qala bilmişdi. Hətta bankların əksəriyyəti ili zərərlə başa vursa da Günay Bank ötən il təmiz gəlir əldə edən az saylı banklardan biri olub. Bankın əsas səhmdarları Mahmud Məmmədov və Yeganə Şirinovadır. Onlar bankın səhmlərinin 89.76% hissəsinin sahibidirlər. Mahmud Məmmədov bankın müşahidə şurasının sədridir. 2017-ci il üçün maliyyə hesabatına əsasən Günay Bank açıq tipli səhmdar cəmiyyətinin cəmi aktivləri 186 milyon manat olub. Bankın müştəri hesabları üzrə öhdəlikləri 94 milyon manatdan yuxarıdır. Cəmi nizamnamə kapitalı isə 57.4 milyon manatdan yuxarıdır. Bu rəqəmlərdən də göründüyü kimi bankir Zeynalov bankı faktiki olaraq boşaldıb. Hörmətli Maraqlı TV izləyiciləri, dəyərli vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Videolar haqqında fikirlərinizi bizimlə bölüşməyi, kanalımıza abunə olaraq abunə düyməsi yanındakı zınqrov düyməsini tıklamağı sizdən xahiş edirik. Bununla siz eyni zamanda öz kanalınızı dəstəkləmiş olursunuz, çünki Maraqlı TV həm də sizin kanalınızdır.